Mütəxəssislər son günlər ölkəmizdə koronavirusa yoluxma sayındakı artıma görə həyəcan təbili çalırlar. Onlar çıxış yolunu əhalinin peyvəndlənməsində görürlər. Səyyar peyvəndlənmə məntəqələrinin də fəaliyyət göstərməsi vətəndaşların peyvəndlənməsini daha da əlçatan edib. Əməkdaşlarımız ölkədəki vaksinasiya prosesinin necə həyata keçirildiyi ilə maraqlanıblar. Bu il yanvarın 18-dən Azərbaycanda vaksinasiya strategiyası həyata keçirilir. Koronavirusdan qurtulmağın yeganə yolu olan peyvənd üçün gün ərzində minlərlə insan müraciət edir. Lakin peyvəndi qəbul edənlərlə yanaşı, onun təsirini inkar edənlər də var. Hər bir halda vaksinin effektivliyinə inananlar üstünlük təşkil edir. Biz də öz növbəmizdə peyvəndlənmə prosesini izləmək üçün yollandıq paytaxtdakı poliklinikalardan birinə. Hamı əvvəlcə randevu götürürlər, e-təbib saytına daxil olub, randevu alırlar. Sonra poliklinikaya müraciət edirlər, canlı növbə ilə həkim otağını keçirlər. Orada kompüterdən portala salırlar onları, həkim müayinəsi mütləq olunmalıdır. Təcrübə ölçülər, saturasiyanı ölçülər, yəni hər hansı bir əks göstərişi olub-olmadığını xəstədən anamız toplayırlar. Əgər tam sağlam adamdırsa, vaksinasiya göndərilir. O ki, qaldı bəzi səbəblərdən vaksin qəbul edə bilməyən şəxslərə. Əgər ağır forma allergiyadırsa, övrəsi varsa, məxmərə isə, klinika ödəmi varsa, onlar sahə həkimlər vasitəsilə kartışqaları, xəstəlik tarixçələrini komissiya, bizə təşkil olmuş komissiya təqdim edirlər. Ölkəmizdə indiyədək əhalinin 66% vaksin edilib, 34% isə hələ ki vaksin vurdurmayıb. Birinci doz vaksin qəbul edən şəxslərin sayı 3 milyon, ikinci doz vaksin olunanların sayı isə 2 milyondan çoxdur. Səhiyyə Nazirliyinə ünvanlanan 3-cü doz vaksinlə bağlı suallara gəldikdə, onlar qeyd edirlər ki, əgər hər hansısa bir şəxsin immun sistemi zəifdirsə, gücləndirici vaksin vurulması tövsiyə edilir. COVID-19 xəstəliyi əleyhinə hər iki doza vaksin almış bütün tibb işçilərinin, yaşı 60-dan yuxarı olan əhalinin və immun sistemi zəif olan şəxslərin 3-cü doza, yəni gücləndirici booster doza ilə peyvəndlənmələri tövsiyə edilir. Qeyd edək ki, peyvəndlənmə prosesi aktiv şəkildə keçdiyinə görə yaranan sıxlığı aradan qaldırmaq üçün Xətai rayonunun 8 nömrəli uşaq poliklinikası və Nərimanov rayonunun 7 nömrəli uşaq poliklinikası vaksinasiya prosesinə cəlb edilib. Unutmayaq ki, koronavirusun geniş yayıldığı bir dövrdə vaksin olunmaqla özümüzü bu bəladan qoruya bilərik. Rəqsanə Nəzirova, İlqar Abdullayev, İTV Xəbər.